eşk olsun veteriner doğularına. Sene getirdiler son zamanlar dikkatlen karan. İdmanın en güzel oyunu olan futbolda şampiyonsan her zaman pezerlen karan. Eşk olsun veteriner doğularına. Sene getirdiler son zamanlar dikkatlen karan. Futbolda şampiyonsan her zaman pezerlen karan. Əvvəla salam olsun hamınıza. İdeya bizdə necə yarandı? İdeya Xəzər Lənkəranı yenidən qaytarma məqsədi ilə və Lənkəranın adını daha da ucalarda tutmaq üçün, daha da tanıtdırmaq üçün bizdə bir belə ideya yarandı ki, Moskvada Xəzər Lənkəran klubu açıb. Və mən bir də məhkimiz, yəni dostum, qardaşım Ruslan Hüseynov var. Özü də Lənkəranlıdır uşaq. Qardaşımız özü də Xəzər Lənkəranda oynayıb Mirçər Etniqin vaxtında və bu bir araya gəldi, söhbətləşdi və belə qərara gəldi ki, Xəzər Lənkəranı yaradaq və istəyimizə nail olduq, Allahın bu gününə də şükürlər olsun. Maliyyə mənbəyimiz, yəni özümüz kluba əlimizdən gələn köməkliyə edirik, yəni forma işində, hər bir işdə yəni maliyyəni özümüz öz cibimizdən yəni veririk. İnşallah Allahın köməkliyi ilə məqsədimiz böyükdür. Yəni sentyabrdan inşallah Allah qısa FFMO var, yəni 3-cü liqadır. İnşallah 3-cü liqada oynayacaq Allahın köməkliyi ilə. Və buna görə biz Rusiya Futbol Federasiyasına də istəyimizi bildirmişik və müsbət cavab almışıq. Yəni Allahın köməkliyi ilə inşallah orada oynayacaq. Klubun rəhbəri yenə də deyirəm Ruslan Romanovicdir. Yəni Ruslan Hüseynov Romanovlu. O həm məşqçidir klubda, həm də ki klubun böyüyüdür. Mən də klubda bir Lənkəranlı kimi, bir yaradıcı kimi Xəzər Lənkəran klubunun kapitanıyam və Xəzər Lənkəran klubunun seleksiya idman direktoruyam. Yəni seleksiya işlərinin demək olar ki məhkəmimiz Ruslan Romanovic mənə tapşırıb. Yəni mən baxıram harda oyunçu var, yaxşı oyunçu xoşumuza gəlir. Yəni başqa klublardan klubumuza gətiririk və buna görə də istəyirik ki, yəni klub çox güclü olsun, yəni səviyyəli oyunçular gəlsin. Bir həftədir ki, yəni bu iş çoxdan gedir, amma bir həftədir ki, yəni seleksiya məşqlərinə başlamışıq, oyunçular gəlir, bir çox oyunçular gəlir, xoşladığımız da olub, olmadı, xoşlamadığımız da olub. Yəni biz Xəzər Lənkəranın adını qaldıracaq və o formanı geyinəcək səviyyədə, yəni adını daşıyacaq bir oyunçu, yəni komandaya cəlb eləmək istəyirik. Yəni ki, komandanın geyindi, o formanı geyindisə onun haqqını verməlidir. Və inşallah Allahın köməkliyi ilə məqsədimizə çatarıq. Buradan da bütün azərkeşlərimizə təşəkkür bildiririk. Və bütün saytlara təşəkkür bildiririk ki, bizi bu tək qoymadılar, yəni paylaşdılar. Sizə də çox sağ ol bildiririk ki, bizim yanımızda oldunuz. İnşallah Allahın köməkliyi ilə daha da bundan da böyük nailiyyətlərə səbəb olar. İnşallah elə gün o gün olsun, birinci yeri tuta və siz də bu şad xəbərləri paylaşırsınız azərkeşlərimizlə. Və gələcək məqsədlərimizdən də yəni bir ikisini deyim. Gələcək məqsədimiz inşallah, yəni dəqiq deyə bilmərəm bu il ya gələn il, yəni indi hər şey maliyyədən asılıdır. İnşallah Allah qoysa Lənkərana təlim məşq toplanışına gəlmək fikrimiz var və orada 1-2 yoxlama oyunu keçirmək məqsədimiz var. İnşallah Xəzər Lənkəran azərkeşləri qarşısında çıxıb Xəzər Lənkəran mərkəzi stadionunda oyuna çıxıb inşallah Allahın köməkliyi ilə onları sevindirəcək. Sağ olun.